Then a cash amount of the fair and sounds. Bu döke balı. Balın dadını bilenler bilir bunu abi. Balın kaymağını sor. O da elə bilir. Kaymağı. Balın kaymağı. Bu baldan xeyirli bir şeydir balın kaymağı. Bir de bu kaymağdan sürülən təmiz bal. Bu daha xeyirli. Bugün Salam dostlar, hoş gördük hər birinizi. Bugün həm ləzgi çörəyi hazırlayırıq. Bir də ev tövbundan ləvəngi hazırlayacağım kürədə. Undu. Mayadı. Tuzdu. Suyla xəmir yoğururuq. Bir
belə boş xəmir olur. Dəyərli dostlar, bir çox xanımlar məndən soruşur ki, toyuğun yolunma hissəsini ətraflı göstərdim bizə. Amma buna YouTube icazə vermədiyi üçün kəsmə, yolunma proseslərini göstərə bilmirik. Suya da heç bir şey əlavə edəmirik, sadəcə qaynar su ilə tez-tez yoğurur. Ləvəngin içliyini hazırlayırıq. 150 qram qoz ləpəsidir, 50 qram kərə yağıdır, 1 xörək qaşığı zoğal turşusudur. Mən zoğal turşusundan istifadə edirəm. Pul biber, duz. İki ədəd də orta boy soğanı maşından keçiririk. Dostlar, əslində qırmızı soğandan olmalıdır. Qırmızı soğanım olmadığı üçün ağ soğandan istifadə edirəm. Amma içərisinə biraz su qatıram. Acılığı yaxşı geçsin deyə. Bunu belə bir süzgəncdən, süfrədən, mariladan nədən olsa belə sıxırıq. Baxın, qurudu. Qatırıq qozun içərisinə. Bir xörək qaşığı zoğal turşusu qatıram. Damaq dadına görə duz tökürük. Pul biber. 50 qram da kərə yağı.
üzerine su vururam. Birə bir samir alət düzəldib. Üzəri üçün biraz su götürürük. Bir xörək qaşığı dolu turşu. Pul biber. İstiyot. Duz. Qırmızı biber. İçərisini dozlayaq. Lavangini dolduraq düzənin içərisinə. Özbek mahnısı vardı, Yıldız Osmanov oxuyurdu. Muhabbet mi? Hə, muhabbet. Yeter idi o. Elə idi mi?
Hı? Uzattın mı? Bize pişene kim burada karı oldururuz. Bir tane kaşe mahanı deyip verim senin için. Kütelere sus etmişem. On bin bir anlatas. Kisere nefer. Yavrum yaxşı film verim yanında. Yaman xoşuna gəlir. Bellissimo. Super değerli yazıyorum.